Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanlı aparıcı Zümrüd Bədəlova sosial media hesabında paylaşımı ilə diqqət çəkib. Big Az xəbər verir ki, o, Instagram səhifəsinin hekayələr bölümündə müğənni Günay İbrahimlini ad günü münasibəti ilə təbrik edərək onunla birgə rəqsinin videosunu paylaşıb. Həmin paylaşımları təqdim edirik.